Rusiya-Ukrayna arasında vəziyyət gərginləşdikcə, xarici ölkələrin göstərdikləri diplomatik səylər də artır. Dünən Birləşmiş Ştatlar Prezidenti Joe Biden və Almanya kansleri Olaf Scholz Ağ Evdə görüşüb. Onlar geniş spektrli məsələləri, o cümlədən Ukrayna ətrafındakı vəziyyəti müzakirə ediblər. Biden və Scholz Rusiyanın işğal yönümlü addımlar atacağı halda rəsmi Moskvaya sanksiyaların tətbiqində həmfikir olduqlarını da vurğulayıblar. Liderlərin görüşünün detallarını növbəti süjetdən biləcəksiniz. Ukraynaya qarşı atılacaq istənilən işğal yönümlü addım Rusiyaya baha başa gələcək. Bu sözləri Almanya kansleri Olaf Scholz, Birləşmiş Ştatlar Prezidenti Joe Bidenlə Ağ Evdə keçirdiyi görüş zamanı deyib. O bildirib ki, ölkəsi və tərəfdaşları bir müddətdir ki, bu ehtimala hazırlaşırlar. Scholz'un sözlərinə görə Almanya, Avropa İttifaqı və Birləşmiş Ştatlar arasında həmçinin NATO çərçivəsində Ukraynadakı böhranla bağlı çox mühüm danışıqlar aparılır. Biz açıq şəkildə bildirdik ki, Ukraynaya qarşı hərbi təcavüz olarsa, bu bizim üzərində birlikdə işlədiyimiz sərt sanksiyalara səbəb olacaq. İntensiv şəkildə hazırlaşdığımız sanksiyalar məsələsinə görə Rusiya çox çətin günlər yaşayacaq. Bu hamının başa düşdüyü açıq mesajdır. Kreml də anlasın ki, məhdudiyyətlər geniş miqyaslıdır. Əslində, rəsmi Moskvaya dəfələrlə bu barədə xəbərdarlıq edilib, amma inkişaf etməkdə olan hadisələrdən görünən odur ki, xəbərdarlıqlar təsirsizdir. Liderlər qaz tədarükünə görə Rusiyaya güzəştə getməyəcəklərini də vurğulayıblar. Onlar Avropaya qaz nəqlinin alternativ yollarını müzakirə ediblər. Birləşmiş Ştatlar Prezidenti Joe Biden bildirib ki, Rusiya Ukraynaya hücum edərsə, Avropanın mühüm qaz kəməri olan Şimal Axını 2 layihəsi dayanacaq. Scholz'la ölkələrimiz arasında sıx əməkdaşlıq məsələləridir. Rusiyanın Ukraynaya müdaxiləsi zamanı qətiyyətimizi nümayiş etdirəcək sanksiyalar paketini müzakirə etdik. Rusiya vəziyyəti gərginləşdirməkdə davam edərsə, heç bir güzəştə getməyəcəyimizlə bağlı razılaşdıq. Rus tankları Ukrayna sərhədini keçərsə, bu işğal kimi dəyərləndiriləcək. Bu baş verəcəyi təqdirdə isə daha Şimal Axını 2 layihəsi aktual olmayacaq. Biz buna son verəcəyik. Digər sanksiyaların tətbiqi də masadadır. Ukraynanın Xarici İşlər Naziri Dimitri Kuleba da Kiyevdə səfərdə olan Alman həmkarı Annalena Baerbock'la görüşü zamanı mövcud vəziyyəti müzakirə edib. Kuleba görüşdən sonra keçirilən mətbuat konfransında deyib ki, Rusiya Ukraynadakı sabitliyi daxildən pozmağa çalışır. Onun sözlərinə görə rəsmi Moskva dezinformasiyadan istifadə etməklə Kiyevlə müttəfiqləri arasında nifaq salmağa cəhd edir. Amma buna nail ola bilməyəcək. Kuleba onu da əlavə edib ki, Ukrayna heç bir ssenarini göz ardı etmir və belə çətin bir şəraitdə bütün ssenari hazır olmaq məcburiyyətindədirlər. Almaniyanın Xarici İşlər Nazirliyinin rəhbəri Annalena Baerbock isə bildirib ki, hücumlar təkcə hərbi xarakterli deyil, eyni zamanda kiber hücumlar da var. Onun sözlərinə görə tədarük zəncirlərinin qırılması, hətta enerji ixracının dayanması sərhəddəki tanklardan daha ağır nəticələrə səbəb ola bilər.